Gözle yakınlaş şuna. Asaklağım lan oğlum. Atar zanı. Bir boğul ne olup? Niye sevleşmişsin? Aman atar asaplaşma. Man atar asaplaşma. Kimin götünden pok ayrı çıkır elə gəlici Faris pul ver. Faris pul ver. Uşaq in usta gelip bunun illi taslaqısına kömək elə pul ver. Namilim kız ara gelir cehizlere kömək elə pul ver. Apres olunuram pul ver. Acından ölən pul ver. Ver ver ver. Hardan verim ben? Hardan verim? Ben pulu doğuram. Ben evde pul çarsıram. Aile bizden bu boyda villanı saklamak asandır. Sana sonra gelmezsin. Bunun kulluqçusu var, bunun ağaçları var, bunun bağbanı var, bunun kombisi var, gazı var, ışığı var. Bunların hamısı puldur. De maşınlar. Bundan şoför var, bundan yağı var, naklat kası var, de qabaqdan qış gəlir. Hamısı git qısı dəyişməlidir. Bunun hamısı puldur. Sana ne var ya yaşamağı? 200 manatın oldu bəsdir, bomba kimi yaşayırsan. Zulüm bizimdir. Sana yaxşı almışdır. Evet, bibi üçün darıxmışdın, dedim gəlim görüm. Ha bibi de qabalada dincar. Ne yaxşı şatlığa göndermemse xizay sürsün. Ben özüm bu il heç yana çıxanmamışım. Ben hala bir tane xarici ölkə gedənmamışım. Ben hala ancaq bu deyil fırlanım. Ukrayna, Gürcistan, Rusya, Türkiye. Hala ben bir tane xarici gelip çıxanmamışım. Hala ancaq burada. Bunu benim bir işim yoksa getdim ben. Ver maşını yol aç Misirim de. Hadi sen de amdırlarsan. Ben buna ne danışam, bu ne deyil. Maşın ver. Maşın. Keyfdən danışırdı hamısı. Mən də istəyirəm, gedəm Çin saatini görəm. Mən də istəyirəm da gedəm Taylandda Lady Boyla olan. Mən də istəyirəm da gedəm Avstraliyada kenguru. Kim istəməz ki? Mən də istəyirəm da çox ki. Bu cür videoların davamı üçün videonu bəyənərək Express Xəbərləri izləməyi unutmayın.